Dövlət Partiyası Cəbrail şəhərində ilk çoxmənzilli yaşayış məhəlləsinin təməl qoyma mərasimində iştirak etdi. Bildirildi ki, 10,5 hektar ərazini əhatə edən yaşayış məhəlləsi mərhələli şəkildə tikilib istifadəyə veriləcək. İlk mərhələdə 5 bina tikiləcək və bura 200-ə yaxın ailə, yəni 654 sakin köçürüləcək. Məhəllədə 4, 5 və 6 mərtəbəli yaşayış, o cümlədən digər təyinatlı binalar olacaq. Yaşayış məhəlləsi şəhərin mərkəzində tikiləcək. Binaların fasad və heyvanların Tarix lövhələri qorunmaqla müasir görkəmli birləcək. Qeyd edək ki, Cəbran rayonunda işqaldan əvvəl 52 min sakin yaşayırdısa, indi onların sayı 82 minə çatıb. Burada ən vacib amillərdən biri də şəhərdə yaşayacaq insanlara veriləcək suyun yeraltı mənbələrindən çəkilməsidir. Doğma şəhərlərinə uzun illərdən sonra yenidən ayaq basan rayon sakinlərinə burada rahat yaşamaları üçün hər cür şərait yaradılır. Prezident İlham Əliyev yaşayış məhəlləsinin təməlini qoydu.